Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bilirəm bu günlərdə sizə çox əziyyət vermişəm. Mənə göstərdiyiniz dəstəyə görə ayrı-ayrılıqda hər birinizə təşəkkür edirəm. Yeni Sabah xəbər verir ki, bunu Yeni Azərbaycan Partiyasının bir nə qədər rayon təşkilatının sabiq sədri partiya sıralarından çıxarılan Ramiz Göyüşov özünün Facebook səhifəsində yazıb. O, Baş Prokurorluğun Azadinfo AZ saytının rəhbəri Ələkbərov Mahir Məmməd Həsən oğlu ilə bağlı yaydığı xəbəri paylaşıb və izləyicilərinə məlumatı oxumalarına xahiş edib. Hatırladaq ki, Baş Prokurorluğun yaydığı məlumata görə, Mahir Ələkbərov 8 sentyabr 2021-ci ildə Azadinfo AZ xəbər paylaşım platformasında Yapın Binəqədi rayon təşkilatının sədri vəzifəsini icra edən Ramiz Göyüşovun barəsində qeyri-etik video görüntülərin xəbər saytlarında yayacağını sonuncuya bildirərək ondan pul tələb edib. O 2000 manat məbləğində pulu alarkən cinayət başında yaxalanıb.